sen deyəcəm ki, məsələn, falan dövlət. Sən tapmalısan ki, onun paytaxtı haradır. Və yazasın. Onu da yazmalısan, bəli. Yaxşı. İnşallah. Mən də sizə deyəcəm, təbii ki. Bir yeni dövlətdən başlayın ki, axı kimi həll edirin. Onda Manna'dan başlayıram da. Hə. Manna'nın paytaxtı. İzirtu. Sonra Atropatena. Ne adın de? Kazakka. Aha, Albanya. Bir şehir. Gebele. Gebele. Gebele'den sonra hansı paytaxt olub Albanya'nın? Buyurun. Ha. Ha, o gün demiş. Öyle başlayalım. Eğer bize ne parçalar istiyordun? Sen kameramanın kim olacak? Evet. Yaxşı, yaxşı, ben yaxşı. Ama tezden başlayalım da. Bu yaxşı. Yaxşıdan başlamırıq. Niye ki mənim ben? Şimdi bir de onu şey edin deyən güzeldən. Yaxşı bir bu deyin. Aynen bir deyin ki biz söndürü tezden başlayalım. Yaxşı, başlayırım. Mənim istiyorum. Yox, belə şey. Hacı da düştü de mənim ben. Təbiylik. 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 Qəbələdən sonra Albaniya paytaxtı haradır? İçin Arranın anası idi. Bərdə. Qəbələ Tiryas Bərdə. Sonra gəldi Azərbaycan tarixində. Ərəblərin üç dənə paytaxtı var. Ərəb xilafətini. Ərəb xilafətini. Aha. Kömək edə bilərsiniz. Aha. Məkkə və Mədinə. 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 Sonra Dəməşq. Dəməşq. Bağdat. Samirə. Bağdat Samirə demiyorlar ki, nəsdə Abbasilərdə dedir. Sarıcıların paytaxtları. Hə, deyə bilər. Lo, hə, biz gedirdin. Nişapur, Rey və İsfahan. Nişapur, Rey və İsfahan. İsfahan, yaxşı. Yazmamışdan evvel bir sonra yaz. Evlənizlərin paytaxtı. Gezin, qoyun, canlı deyəcək. Hə. Əmədən, Təbriz, Naxçıvan. Gezin ki, bayaq biz Naxçıvan. Hardan danışırdı? Naxçıvan, Əmədən, Təbriz. Sonra, Hülakilərin paytaxtları. Marağa, Təbriz, Sultan. Marağa, Təbriz, Sultan. Sonra, Mongolların paytaxtı. Qaraqurum, Pekin. Hə, Qaraqurum, Pekin. Yox, o deyək, yazardım da, Mongollar. Gecək, nə deyəmiz? Deyəməyəndə deyərsiniz. Hə, Qızıl Ordunun paytaxtı. Saraybaqı, Saraybərkə. Saraybaqı, Saraybərkə. Sonra, Teymurilərin paytaxtı. Dehli adı. Teymuri. Teymuri. Cahanşah da getmiş, oranı tutmuşdu. Təbriz. Müqavilə imzaladı. Herat. Herat Səmərqəm. Səmərqəm Herat. Herat. Hı-hı. Gəlir Türk dövlətlərində. Qərbi Hunun paytaxtı. Etzolluq. Nə? Etzolluq. Yox. Qərbi Hun. Kitab dəli verilir. Pannonia. Pannonia Macaristan. Aaa, Macaristan. Pannonia. Axun. Sakala. Sakala. Göytürklər. Ötkən. O deyir Ahmet, değil mi? Değil mi? Ötüken. Ötüken başkanı olub? Ah, yok. Böyükhanım. Böyükhanım. Sonra, Qaraxanının paytaxtları. Tam, Balçıqın Uzgen və Qaşqar. Gəzlərinin paytaxtları. Gəzlərinin paytaxtları. Xəzərlərin paytaxtı. Bələndər, Səməndər, Gidin, Sakin. Bələncər. Səməndər. Bu tərəf düşürsə, bu tərəfdən də yazsın. Bu da tam bu tərəf düşür. Ben düşür. Yaxşı. Sonra, sağcıların paytaxtları. Düşünmək olur da. Buyur. Bu mu? Biri budur. Bəs o bir şey. Biri. Marağa. Əvvəbindən Marağa. Şirvanşahların paytaxtı. Şirvan. Səlikəli yaz. Səlikəli yaz. Səlikəli yaz. Səfərlərin paytaxtı.
Təbriz. Başqa. Başqa. Səfərlərin başqa. Təbrizdir. Təbriz. Səfərlərin paytaxtları. Təbriz. Ərdəbin müqəddəs şəhəri. Mara. Təhmasib hara köçürdü? Dedi, Amasya'dan sonra problem oldu deyə Təbrizdə. Osmanlılar çox hücum eləmişdilər deyə. Hara. Gəzvin. Ayda Gəzvin. Gəzvin. Təbriz, Gəzvin, bir də İsfahan. Bu səfərlərindən. Sonra Ağ qoyunun paytaxtı. O da Təbriz. Bəs Qara qoyunun paytaxtı. O da Təbriz. O da Təbrizdir. Yaxşı, Azərbaycan tarixində Salarilərin paytaxtı. Manara Ərdəbil. Yox. Salari. Manara Ərdəbil. Ərdəbil. Rəvvadilər. Ərdəbil Təbriz. Şəddadilər? Gəncə. Gəncə. Qızıl Ordun dedi. Teymurilərin paytaxtını yaz. Deyli Sultanlarının paytaxtı. Deyli ilə Agra. Agra. Sonra ne kaldı? Bizans'ın paytaxtı. Konstantinopol. Misir'in paytaxtları. Memphis. Osmanlı'nın paytaxtları. Buradaki Sürdüm, Bursa, Erdinə, İstanbul. İstanbul. Bəs Erdoğan hansı dövlətin paytaxtı? Şumer. Sonra neyi deyək? Sasanilərin paytaxtı. Ktesifon. Ktesifon. Azərbaycan tarixindən mülakiləri dedi, bunu dedi. Cəlalilərin paytaxtı haradır? Qaraqorun peçinin yoxdur. Yo, yo. Qaraqorun peçinə Monqolların paytaxtını yazdı. Qaraqorun peçin Monqolların paytaxtı. A, yazmışıq Qaraqorun peçin. Ha, yazmışıq. Cəlalilərin paytaxtı da Təbrizdir. Təbrizdir. Cəlalilərin paytaxtı. Başqa məncə bir şey qalmadı. Ağqoyunlu, Qaraqoyunlu dedi. Hə, Uğurların paytaxtı. Ordu. Ordu. Hazarları dedi, onun dedi. Frank. Frankların paytaxtı. Hə. Ahenlə Suasın. Suasın. Suasın döyüşünə bax olur. 488-də nə olur? Aqlan Çisəsa. Kimin dövründə? 3-cü Məhəmməd Sadıq. O kimdir? Sasani Kes. Sasani. Albaniya. Albaniya üçün daşı. Albaniya şarkı. Suyan məncə qutardı. Mən. Bəla. Sən düşsən. Və kəsin.